Azərbaycanın incisi sayılan Ordubadın qədim və gözəl kəndlərindən olan Tividəy. Tivi kəndi rayon mərkəzindən təxminən 60 kilometr aralıda, Ordubad Bis yolunun kənarında Zəngəzur silsiləsinin ətəyində yerləşir. Bugün məqsədimiz kəndin həyatı ilə sizi yaxından tanış etməkdir. Əvvəllər Tivi deyəndə ilk öncə yada dağ yamaçlarında dolan bacılar, aşırımlar, bir sözlə çətin və yorucu yol düşürdü. Elə özümün də bu kəndə birinci dəfə idi yolu düşdüyündən bu fikirdə idim. Amma Naxçıvandan Ordubadın Biləv kəndinin sonuna dək yolu çox rahat qət etdik. Tiviyə gedən yol başlayanda isə təmir işlərinin aparıldığını, ağır texnikanın səsinin ətrafa yayıldığını gördük. Deməli, dağlar gözəli Tivinin yolu da abad olacaq. Niyə də olmasın? Naxçıvanımızda gedən intibahın fonunda zirvədə qərar tutan belə kəndlər üçün yüksək səviyyədə şəraitin yaradılması adi hala çevrilib. Kənddə aparılan digər quruculuq işləri barədə isə bir qədər sonra. Gələk bu yurt yerinin tarixinə. Tivi kəndinin tarixindən danışarkən Qız Gəlin Suxuru adlanan tarixi məkandan söhbət eləyə bilərik. Nəbi yurdu deyilən tarixi məkandan söhbət gedə bilər. Ən qədim insanların yaşadığı məskənlərdən biri Sığnağın Daş adlı bir mağaranın Tivi kəndində olması da sübut edir ki, Tivi kəndi qədim insanların yaşadığı məskənlərdən biri olub. Cəmiyyətin inkişafına gedən yol ilk növbədə məktəbdən, Marifdən keçir. Naxçıvanda məktəbdarlığın banilərindən olan Məhəmməd Dağı Sidqinin yurdu Ordubadda bu yola hər kəs üz tutur. Elə Tividə də belədir. Bu il Tivi kəndi orta məktəbində demək olar ki, 500-dən yuxarı 3 nəfər şagird var. Demək, biri ikisi birinci qrupda, biri üçüncü qrupda. Demək, bir neçə şagirdimiz də 400-dən 400-ə qədər demək, bal toplayır. Bizə göstərilən bu qayğıya görə çalışacaq ki, bu şagirdlərin sayı daha da yüksəyə qalxsın. Kənd məktəbi 2004-cü ildə tikilib istifadəyə verilib. Hazırda məktəbdə əsaslı yenidən qurma işləri aparılır. Yeni dərs ilində Budaq kəndinin şagirdləri daha müasir şəraiti olan məktəbdə təhsil alacaqlar. Məktəbdə əlavə olaraq bufet, kimya, biologiya və fizika laboratoriyaları, elektron lövhəli və şahmat sinifləri yaradılacaq. Gənc nəslin tərbiyəli yetişməsində, onların ali təhsilinin yüksək səviyyədə almasında biz müəllimlərin üzərinə böyük öhdəlik düşür və biz də layiqincə bu öhdəlikləri yerinə yetirəcək. Məktəblə yanaşı kənd sakinlərinin rahatlığını təmin etmək məqsədi ilə kənd mərkəzi və həkim ambulatoriyası da inşa olunur. Hazırda hər iki obyektdə beton işləri aparılır. Əvvəllər bu binalar olmadığından həmin müəssisələr köhnə tipli binalarda, yəni yararsız binalarda fəaliyyət göstərdi. Bu da ki, kənd əhalisinin xidmətində lazımınca dayana bilmirdi. Hal-hazırda ki, bu binalarda təşkil ediləcək şərait imkan verəcək kənd əhalisinə daha lazımi xidmət göstəriləcək. Tividə diqqətimizi daha çox çəkən bu torpaqda bitən, min bir dərdin dərmanı olan, təbiətdəki bütün rəngləri özündə birləşdirən, dağ yamaçlarına sərilən gül çiçəyi oldu.
Deməli, TV sözünün mənşəyi haqqında da deyilənlər əsassız deyilmiş. Elə ərəb dilində TV ətir qoxusu anlamına gəlir. Kənddə gördüklərimiz bunu bir daha sübut etdi. Boyma dərən, kəhli otu, daz otu, qaraqınıq, solmaz çiçək, qantəpər, çoban yastığı, baldırğan, itburnu çiçəyi, yarpız, çöl naynəsi və adını bilmədiyimiz bir çox dərman bitkiləri TV dağlarının əlvan xalısıdır. Kəndin küçələrini gəzib dolaşdıqca gül çiçəyin ətri bizi valeh edir, xüsusi zövq verirdi. Kənddən qayıdanda isə bu ətir, necə deyərlər, burnumuzda tütdü. Tivililər əsasən bağçılıq, əkinçilik, heyvandarlıq və arıçılıqla məşğul olurlar. Qonağı olduğumuz kəndin sakinləri səhər açılan kimi öz həyətlərini əkib becərməyə, təsərrüfat işi ilə məşğul olmağa başlamışdılar. Yəqin ki, arıçılıqdan bir xəbər olan hər kəs üçün maraqlıdır bu kadrlar. Öyrəndi ki, bu yolla beçə tutur, yeni arı ailəsi yaradırlar. Bunun qaydaları odur ki, deləcə ər çıxır ağaca, biz də besəriyə şirə vururuz. O şirənin hesabını arılar gəlir, besəriyə. Sonra da vuracaq yeşiyə, Allahın köməli ilə bal verəcək, yiyəcək. Bu da yaşı 70-i ötmüş Nazifə nənə. O da iş başındaydı. Qış aylarında yeməklərimizin əvəz olunmaz dadı. Min dərdin dərmanı olan əvəlik və ələyi sörməklə məşğul idi. Söhbətləşdikcə, nənəmiz ələyiz və digər dağ pəncərlərindən hazırlanan yeməklərin lap qədimdən süfrələrinin bəzəyi olduğunu qeyd etdi. TV kəndi həm də mineral bulaqlar ocağıdır. Burada çoxlu sayda mineral bulaqlar mövcuddur ki, onlardan bir neçəsi də narzan tiplidir. Narzan tipli bulaqların suyu əsasən dəri xəstəliklərində tətbiq edilir. Bu sular az minerallaşmış, kalsiumlu, maqneziumlu və hidrokarbonatlıdır. Daxili xəstəliklərin müalicəsində də bu sulardan istifadə etmək məsləhət görülür. Bir sözlə TV həm də müalicəvi turizm imkanları ilə zəngindir. Uca, vüqarlı, əyilməz dağların ətəklərində qərar tutan bu yurt yerlərimizdə yaz və yay aylarında seyrinə doyulmayacaq bir mənzərə yaşanır. Əziz tamaşaçılar, istirahat üçün külli miqdarda vəsait xərcləyib digər ölkələrə və bölgələrə getməyə heç ehtiyac yoxdur. Gözəl təbiəti, saf havası, mineral bulaqları ilə zəngin olan kəndlərimiz istirahat üçün ideal məkan, kənd turizmin ən gözəl ünvanlarıdır. Qonaqpərvərliyə isə söz ola bilməz. Hər birinizə maraqlı istirahat arzusu ilə Təxminə Babayeva, Razim İsmayıllı, Nifti İbrahimov xəbərlər.